güzel görsün seni. Benden güzel formada 25-30 manata ekkablar var burada. Şimdi kardeşinin vaxtı yok diye özümü danıştım. Türkiye istesi aldım. Ama sırf kadın ekkablar mağazası da yani. Burada birbirinden güzel formada ayakkabılar var. Müxtəlif çeşitli, müxtəlif növdən. Vitrin vitrini çəkirəm də yəni sizlər üçün. Əziz izləyicilər, əziz xanımlar. Fürsətdən istifadə edib Novruz bayramınızı təbrik edirəm. Xatırladım ki, Türk Qadın Ayaqqabıları mağazasındayıq. Kərbəlayı Sənət Mərkəzi 2-ci mərtəbə 390 sayılı mağazadır. Ay, ikisi. Yəni, çox xoşum gəldi buradakı ayaqqabılardan. Da yaxınlaşdırın, bax. Kiminsə nəsə sualınız olsa, kiminsə indi əqqabı ilə bağlı nəsə sözü olsa, yəni, burada bu WhatsApp nömrəsi var, bax, görsəz. Bax, burada WhatsApp nömrəsi var. Bu WhatsApp nömrəsinə əlaqə saxlaya bilərsiniz. İstədiyiniz əqqabının şəklində bu WhatsApp nömrəsini ata bilərsiniz. Hanımlar buraya diyelemeden tutu yakıştı. Yani almaktan tutu, çok güzel bir kabuğu var. Yani küp işte sadece.
bir-birindən güzel forma dəqiqanlar var. Pulun bərkəti yox da, pulun bərkəti olsa yaxşı. 25 manata nə verməli, 25 30 manata. Burada 35, 30, 40, 35. Əziz izləyicilər, Türk Qadın Əhqabları mağazasındayıq. Kervan Çarın Gəzi 2-ci mərtəbə 390 sayılı mağazdayıq hal-hazırda. Əziz izləyicilər, burada gördüyünüz kimi 35, 30, 35, 40 manat dəyərində burada əhqablar var. Müxtəlif formada, müxtəlif ölçülərdə, müxtəlif çeşiddə. Burada qadın əhqablar. Beş kapat yerinde bir de kumunu kapat. Müxtəlif rəngdən, müxtəlif çeşiddən, müxtəlif razmerlərdə 30-35-40 manatlıq əqqablar var burada. Yəni ola bilər indi hansısa qiymətini düzgün deyə bilmərəm. O yəni amma bu WhatsApp nömrəsinə əlaqəsi arayıb lap dəqiq öyrənə bilərsiniz bax burada. Türk qadın əhqabları bu WhatsApp nömrədir. Bu da Kaban Çətinliyəz 2-ci mərtəbə 390 sayılı mağazadır. Aşağıda kanal.